Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 4 Mart 2020-ci ilin proqnozlarını söyləyəcəm. Proqnozlardan öncə bildirim ki, nəhayət ki, 20 illik, 22 illik təxminən əziyyətindən sonra artıq insanlar bu Novruzla, Avesta ilə, Çərşənbə ilə bağlı verilişlərə dəvət edirlər və ilk Çərşənbə günü canlı yayımda oldum, lider kanalda. Ondan sonra dedilər, sən demə bu Novruzdan bilirmiş, doğruları bilirmiş. Və onları məni başladılar dəvət eləməyə. Bugün 4 çəkiliş də oldu, 2 canlı yayım, 2 belə çəkiliş. Mədəniyyət kanalı da çəkdi, Novruz şənliyi de, indi nə vaxt gedəcək bilmirəm, amma əldə elədikcə kanalımızda paylaşacağam. İndi söz veriblər ki, mənə də versinlər. Siz də baxın, həm qiymət verin, həm də yenə də kanalımızın xidməti olsun sizlər üçün. Gələcək nəsillərə çatdırmaq üçün məncə dəyərli məlumatlar olacaq. İndi isə keçək proqnozlara. Bir daha deyirəm, 4 Mart 2020-ci ilin astroloji proqnozları. Qoç burcu. Bütün enerjinizi fəaliyyət müstəvisinə yönəldin. Zərrə qədər də olsa tənbəlliyə, baş soyuqluğa yol verməyin. Ötən aydan yarımçıq qalmış bütün mühüm işlərinizi hərəkətə gətirin. Buğa burcu. İlahi qanunlara zidd hərəkət etməsəniz, ulduzlar sizi sevindirəcək. Hətta ola bilər ki, çoxdan arzuladığınız məqamlar da yetişsin. Ürəyinizdə yaxın insanlarla əlaqə yaradın. Əkizlər bürcü. İşinizdə və yeni əməkdaşlıq istiqamətində şanslarınız məhdud olacaq. Hətta bunlar baş versə də nəticə uğursuz görünə bilər. Bu səbəbdən də əsas vaxtınızı mənəvi istirahətə ayırın. Təbii ki, elə gün var ki, iş üçün yaxşıdır, elə gün var insan öz daxili aləmini zənginləşdirməlidir. Bu baxımdan dərhal hiddətlənməyə əsas yoxdur. Xərçəng bürcü. Ətrafınızda olan insanların əksəriyyəti fikir və rəylərinizə inanmır. Səmimiyyətinizə şübhə ilə yanaşırlar. Bu münasibəti dəyişmək üçün özünüzü sübut edin. Həm də o psixologiyada bir söz var, deyir, öz ətrafını dəyişə bilmirsənsə, ətrafa münasibətini dəyiş. Bugün onu eləyin, yəni sübut eləyin özünü, sizdə o güc var. Axşam xoş yeniliklər gözlənilir. Şir bürcü, ürəyinizdə tanrı sevgisi varsa, cılız insanların atmacalarından, giləyindən, şəbətdanından qubarlanmayın. Nəzərə alın ki, hər insanın öz xisləti var və hamıda qüsur axtarmağa da çalışmayın. Sülhpərvər olun. Həm də şir axı, ali düşüncəli insandır, bilməli ki, bura cənnət deyil. Neynəsək də, torpaq da varsa, deməli, mənfi adamlar da olacaq. Qız bürcü. Şəxsi büdcənizi artırmaq üçün şanslarınız olacaq. Odur ki, deyilən istiqamətdə aktivləşməli, əlinizdən gələni etməlisiniz. Hər addımda ədalət prinsiplərini və doğruluğu əsas götürməlisiniz. Tərəzi bürcü. Yeni işlərə başlamaq, müqavilələr bağlamaq üçün şanslarınız olacaq. Amma çalışın ki, bütün sövdələşmələri nahardan sonraya saxlayasınız. Lazımsız məsrəflərə pul xərcləməyin yeri yoxdur. Əqrəb bürcü. Fiziki cəhətdən çox yorulduğunuzu nəzərə alan ulduzlar əsas vaxtı istirahətə yönəltməyi tövsiyə edir. İqlimin dəyişkənliyi daxili orqanlarınızda neqativ hallar yarada bilər. Bu səbəbdən də səfərə çıxmaq olmaz, ağır fiziki işlər görmək olmaz. Oxatan bürcü. Nə qədər çətin olsa da, bu təqvimi təmkinlə başa vurmalısınız. Əks təqdirdə Novruz gününə qədər mühüm planlarınızın reallaşma ehtimalı olmayacaq. İşlərinizdə daha çox məntiqə əsaslanın. Oğlaq bürcü. Mərhəmətli olun ki, ətrafınızdakı insanların rəğbətini qazanasınız. Ümumiyyətlə, bugün ulduzlar müştərək yönümdə, yəni birgə yönümdə daha çox uğur qazanacağınızı bəyan edir. Axşam evə tez getmək yaxşı olardı. Su tökən bürcü. Qəribə də görünsə, ulduzlar bugün daha çox tək başına hərəkət etməli olduğunuzu tövsiyə edir. Əks təqdirdə aldığınız məsləhətlər cəhdlərinizi boşa çıxara bilər. Sevdiklərinizlə mübahisələrə yol verməyin. Və nəhayət sonuncu bürcümüz balıqlar. Bütün addımlarınızda mövqeyinizi açıq şəkildə ortaya qoyun. Reallığı nəzərə alın ki, sizə şübhə ilə yanaşanların sayı azalsın.
Bugün büdcənizi artırmaq üçün işıq ucu tapacaqsınız. Bu səbəbdən də ümidinizi heç vaxt itirməyin. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın və onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.